الله أعبد مخلصا له ديني. Əgər kimsə sənin əlindən gəlirsə, o ölənə qədər nə əməl eləyəcək, o əməlin 10 qatı sənə gələcək, 10 qatı. İslamı gələn. Ha, bir qatı yox ha, 10 qatı. Dəlil nədir 10 qatına? Allah təala deyir ki, "Əl-həsənətu bi əşri əmsəlihə." Deyir ki, həsənət bir xeyir, bir savab deyir. Allah 10 qatını verir ən azı. Günahlar. Bu da odur. Amma günah eləyəndə bir dənədir. Bir dənə günah yoxdur. Bu da Allahın rəhmətidir, mərhəmətidir. Onun günahından bizə yoxdur. Onun günahından sənə yoxdur, yox. Yani o günah eləsə sənə yox. Ya, ya, ya. Amma savabından sənə var. Hətta onun savabından azalmır. Yəni onun savabından heç nə azalmır. O öz savabını götürür, onun savabını Allah sənə öz rəhmətindən sənə yazır. Ona görə deyirlər ki, elm öyrənmək, elmi yaymaq. Yəni ən böyük savablar. Çünki sən öyrədirsən, onu öyrədir, onu öyrədir, onu öyrədir. Gör nə qədər sənə savablar gəlir. İndi görün Peyğəmbər sallallahu əleyhi və səlləm nə qədər savab qazanır. Ən başdan axıra ümmətə.